Salam, hər vaxtınız xeyir olsun. Mən Fazil Axundzadə, bugün sizə Şopazın və Smartzone'un birgə əməkdaşlığı ilə təqdim etdiyi reaksiya videosunu sizə göstərəcəm. Bildiyiniz kimi Şopaz saytında ürəyinizdə nə keçsə evinizə onu sifariş edib sərfəli qiymətdə rahat evinizə çatdıra bilərsiniz. Smartzone isə sizə bütün ev üçün ağıllı olan smart cihazları sizə əldə etməyə imkan yaradır. Nəysə, çox danışmadan gəlin getdik, gəlin videomuza baxaq. Gəlin bir anlıq təsəvvür edək ki, evdə deyilik, amma eyni zamanda da evdəyik. Biraz qarışıqlıq oldu deyəsən. Deyəcəksiniz, bu mümkün deyil. Mən isə deyərdim, mümkündür. Əgər son illərə qədər evdən gedəndə qonşuya deyirdi ki, ev eşiyi də gözün olsun, indi qonşudan da etibarlı olanı var. Smartzone sizə məsafədən idarə olunan unikal ağıllı ev sistemlərini təqdim edir. Bu dəfə sizə ağıllı təhlükəsizlik sistemindən danışacaq. Smartzone evinizdə komfort və əyləncə ilə yanaşı, həm də təhlükəsizlik zonası deməkdir. Əsas məsələ odur ki, evinizdə bu zonaları siz özünüz çox asanlıqla yarada bilərsiniz. Başlayaq! Yaxşı fikir. Gördüyünüz bu cihaz ağıllı hərəkət sensorudur. Hərəkətə qarşı lazımi hərəkəti edir. Duxum var, nəsə nito hərəkət olsun. Naxadu smartfonunuza siqnal gələcək ki, evdə kimsə yad adam var. Ya da vəziyyət yaxşı deyil. Bundan əlavə, bu cihazı qapınızdan biraz kənarda da quraşdıra bilərsiniz. Evinizə gələn olsa, məsafədən sensor işə düşüb, qapının üstündəki və evinizdə olan ışıqları yandıracaq. Qonağa da xoş olar, necə deyərlər, smartzonla ışıqlığa çıxar. Texnologiyaya baxıq. Smartzonun ağıllı ev sistemi asanlıqla quraşdırılır. Evdə internetin olması kifayətdir. Hər bir cihazı istehsalçının təklif etdiyi tətbiqə tanıtdırıb, onu istədiyiniz ardıcılıqla əlavə edərək təhlükəsiz ev yarada bilərsiniz. Tanış olun. Evlərimizin gözü, Smartzone'un təklif etdiyi bu ağıllı kameranı evinizə, bağınıza, villanıza, imarətinizə, iqamətgahınıza, sarayınıza və hətta qəsrinizə də asanlıqla quraşdıra bilərsiniz. Kifayət ki, həmin yerdə Wi-Fi olsun. Vəssalam, smartfonunuza istehsalçı tətbiqində yaxud Google Home və HomeKit tətbiqlərinə daxil olub, evinizin hər nöqtəsini nəzərdə saxlayacaqsınız. Uşaqlarınız nə ilə məşğul olduğunu biləcəksiniz. Yaşlı valideyn varsa, onun vəziyyəti necədir görəcəksiniz. Hətta onlarla bu kamera vasitəsilə söhbət də edə bilərsiniz. Fazi! Fazi! Hər şeyi görürəm, əmə. Qoy o kalbasanın yerinə. Soyucunu da bağla. Söhbət kalbasadan gedmir. İnsanlar gələ bir-birinə vnimatinin olsun. Ağıllı kamera görüntüləri 24 saat fasiləsiz SD yaddaş kartına yaza bilir. Əgər nəsə şübhəli görüb eləsəz, smartfonunuzda video yaz düyməsini basıb görüntüləri telefon yaddaşına yaza bilərsiniz. Digər müşahidə kameralarından fərqli olaraq, Smartzone ağıllı kamerası istədiyiniz ardıcılıqla, yəni müəyyən ssenari ilə işə düşür. Misal üçün, evə kimsə yaxınlaşarsa, hərəkət sensoru işə düşür. Bununla smartfonunuza siqnal gəlir. Evin ışıqları yanır və kamera çəkməyə başlayır. Bir dənə onu deyim ki, yəni ki, belə texnologiyanın artıq belə rahat işlənməsi, yəni ki, bir dənə telefon, Wi-Fi və cihazın özü ilə siz bunun hamısını əldə edirsiniz. Və sərfəli qiymətlər də həmişə Şopazda və Smartzone-da mövcuddur. Növbəti ağıllımız. Hər bir evdə lazım olan ağıllı sirena. Ağıllı sirenanın səsini eşidən dünyaya başqa qulaqla qulaq asacaq. Heç vaxt belə səs sizə doğma olmayıb. Bu, sizi qoruyan səsdir. Sirenanın nəinki qonşuları, hətta minlərlə kilometr uzaqda olsaz belə, mobil əlavə vasitəsilə smartfonunuzdan eşidə biləcəksiniz. Bir sözlə, evinizdə xəbərçinin biri də artır. Senari eyni olacaq. Misal üçün, evə kimsə yaxınlaşarsa hərəkət sensoru işə düşür, evin ışıqları yanır, kamera çəkməyə başlayır. Bir də onu deyim ki, oğrular evə girib fikirləşin və işıqlar yanır. Çox gözəl bir sürpriz olar. Şəkillər də kamerayla çəkilir. Başqa nə istəyirsiniz? Sirena hay-küy salır və smartfonunuza siqnal gəlir. Gördüyünüz bu iki cihaz hər evdə əvəz olunmazdır. Biri su sızması, digəri isə tüstü sensorudur. Hər ikisi ağıllı sensorlardır və onları da bir qrupa daxil edib istədiyiniz kimi ssenariyə sala bilərsiniz.
Nə istəyirsən var ya. Bir çoxlarınıza təəccüblü gəlsə də, deməliyəm ki, dövrümüzdə artıq ağıllı qapı qıfılları var. Bir sözlə, ağlı olan oğru, ağıllı qıfıl olan qapıya yaxın durmaz. Qıfılın üzərindəki kamera və sensorlar onun simasını dərhal sizin smartfonunuza ötürüb, onu qısa zaman ərzində polis şöbələrinin ulduzuna çevirirdi. Biraz da pozitiv cəhətləri. Barmaq izi sensoru sizi rahatlıqla və təhlükəsiz evin qapısını açmağa kömək edir. Kifayətdir ki, evdə Wi-Fi olsun. Rayondan qohumlar gələndə isə açar qonşu Sima xaladı deməyə ehtiyac yoxdur. Sadəcə qapını məsafədən aç. Sima xala hardan çıxdı? Yad adam qapıya yaxınlaşıb onu barmaqlasa, yenə həmin şey. Evin işıqları yanır, kamera çəkməyə başlayır, sirena hayküy salır və smartfonunuza siqnal gəlir. Qapının açılması sensorundan da danışaq. Çox sadə, amma çox önəmli bir ağıllımız. Qapısı olan hər yerə quraşdırıla bilər. Deməli, biri qapıya, o birisi isə əks istiqamətdə çərçivəyə. Bu sensoru evinizin və ya ofisinizin hər bir qapısına quraşdırmaq mümkündür. Metro effekti yaşamaq istəyirsiniz? Ehtiyatlı olun, qapılar açılır. Qapını açırıq və evin işıqları yanır, kamera çəkməyə başlayır, sirena hayküy salır və smartfonunuza siqnal gəlir. Gözəl, gözəl. Özüm bunu evdəki soyuducuya da qoşardım. Bəlkə bəzi adamların iştahı azalardı. Videonun altında like qoyub, kanala abunə olmağı unutmayın. Smartzone-un ağıllı ev sistemi asanlıqla qaçdırılır. Evdə internetin olması kifayətdir. Hər bir cihazı istehsalçının təklif etdiyi tədbiqə tanıtdırıb, onları istədiyiniz ardıcılıqda əlavə edərək təhlükəsiz ev yarada bilərsiniz. Onu deyə bilərəm ki, çox maraqlı videodur və lazım olan hər şey bizi başa saldı və bunun necə sadə olmasını bizə göstərdilər. Çox sağ olsunlar. Onu deyə bilərəm ki, artıq ağıllı dövrdür, ağıllı cihaz vaxtıdır. Mən özüm hal-hazırda çəkilişimi, yəni ki, gördüyünüz kimi telefondan edirəm. Kameranı öz telefonumla idarə edirəm və artıq dövr o dövrdür. Siz də Shopaz-ın köməyi ilə smartzona girin, smartzone.shop.az və istədiyiniz bu ağlı cihazlarınızı alın, həyatınız da rahat olsun. Burada deməli çox bir şey yoxdur, yəni ki, özünüz videoda hər şeyi gördünüz, mənim reaksiyamda gördünüz, yəni ki, çox gülməli video idi və hətta onu deyərdim ki, çox da köməklidir. Ona görə, məncə vaxt itirmədən siz smartzone.shop.az-a daxil olun və lazım olan bütün əşyaları oradan sifariş edin. 1 və 2 gün ərzində sizə bu çatdırılsın. Mən Fazil Axundzadə, gamer, streamer, rejissor. Gələn görüşlərə dək videolarımız çox olacaq. Bizi izləyin. Çox sağ olun.